Rəbbi sevirəm. Çünki o yalvarışımı eşidir. Səsimə qulaq asdığı üçün nə qədər varam, onu çağıracağam. Ətrafıma ölüm bağları sarıldı. Ölülər diyarının sıxıntıları məni haqladı. Dərd, bəlalar məni tapdı. O zaman Rəbbin adını çağırdım. Ya Rəbb, amandır, canımı qurtar. Allahımız mərhəmətlidir. Rəbb, avam adamı qoruyur. O məni düşkünlüyə düçar olanda qurtardı. Ya Rəbb, canımı ölümdən, gözlərimi göz yaşından, ayağımı büdrəməkdən qurtardın. İndi Rəbbin huzurunda gəzib dolaşıram. Dirilər arasındayam. Mən çox əzab çəkirəm deyərək inamımı itirməmişdim. Mən təlaşa düşüb belə demişdim. Bütün insanlar yalancıdır. Mənə etdiyi zülmətliyə görə Rəbbin borcunu necə qaytara bilərəm? Qurtuluş piyaləsini qaldıracağam. Rəbbin ismini çağıracağam. Rəbbə onun bütün xalqı qarşısında ət etdiyi təqdimləri verəcəyəm. Rəbbin gözündə hər bir müminin ölümü çox bahadır. Ya Rəbb, mən sənin qulunam, kənizinin oğluyam. Bu xovlarımı açmısan, sənə şükür qurbanları təqdim edəcəyəm. Rəbbin adını çağıracağam. Rəbbə onun bütün xalqı qarşısında ət etdiyim təqdimləri verəcəyəm. Rəbbin evinin həyətində, ey Yarusəlim, sənin mərkəzində Rəbbə həmd edin. Rəbbə həmd edin.